Bugün Azərbaycanda Milli Dirçəliş Günü qeyd olunur. 1988-ci il noyabrın 7-sində Azadlıq Meydanına toplaşan 100 minlərlə insan keçmiş SSRİ rəhbərliyinin Azərbaycana yönəlik ikili standartlara söykənən siyasətinə itiraz etdi və yeni yolun başlanğıcı qoyuldu. Milli Dirçəlişdən tərəqqiyə doğru uzanan bu tarixi və şərəfli yola birlikdə nəzər salaq. Vədə yetişir. Siyasi-iqtisadi sütunları çat verən Sovet rejimi çökmə üzrə idi. Nəzarəti əlində saxlaya bilməyən Kreml artıq məkirli siyasətini yürütməyə başlayır. Məhz bu dönəmdə Mixail Qorbaçov hakimiyyətinin dəstəyi ilə ermənilər Dağlıq Qarabağda azərbaycanlılara qarşı haqsız ərazi iddiaları irəli sürür. Ölkədə hökum sürən hərc-mərclik nəticəsində ermənilər Topxana meşəsində əsl barbarlıq əməllərinə başladılar. Daha sonra Ağdamda iki azərbaycanlı qətlə yetirildi. Ermənistanda və Qarabağda azərbaycanlılara qarşı kütləvi cinayətlər fonunda Sovet rejiminin susması Bakıda milli hissləri daha da alovlandırdı. 1918-ci ildə hürriyyəti dadan Azərbaycan xalqı müstəqillik arzularını gerçəkləşdirmək üçün tarixi bir fürsətin yarandığını yenidən hiss edir və 1988-ci ildən başlayaraq Azərbaycanda etirazlar geniş vüsət alır. Elə həmin ilin noyabrın 17-sində milyonlarla azərbaycanlı buraya Azadlıq meydanına toplaşır. Tələblər isə aydın idi. Ermənistanın Azərbaycana qarşı təcavüzünü dayandırmaq, Qarabağda anti-Azərbaycan siyasəti yürüdən qurumu ləğv etmək. 19 gün davam edən mitinglərdə səslənən tələblərin mahiyyəti getdikcə dəyişir. Artıq xalqın milli düşüncəsində müstəqil dövlət qurmaq ideyası bütün fikirləri üstələməyə başlayır. Azərbaycan xalqının istiqlal uğrunda dönməzliyindən qorxuya düşən Sovet hakimiyyəti isə təxribatlara əl atır. 1988-ci ilin fevralında Sumqayıtda törədilən hadisələr, 1990-cı il yanvarın 19-undan 20-sində Azərbaycan televiziyasının, enerji blokunun partladılması və 20 yanvar faciəsi mərkəzin törətdiyi təxribat idi. Amma Azərbaycan xalqı bu təxribatların hamısından üstün oldu və bugün müstəqil dövlətdir. Lakin həmin dövrdə Ulu Öndər Heydər Əliyev Moskvada azərbaycanlıların haqq səsini dünyanın diqqətinə çatdırır. Mənəvi terrora qarşı başlayan mübarizə yeni müstəvidə hürriyyət hərəkatına çevrilir. Elə 1990-cı il məhz noyabrın 17-sində Naxçıvan Muxtar Respublikasının Ali Sovetinin yeni tərkibdə ilk sessiyası çağırılır. O dövrdə bir ictimai siyasi vəziyyət o qədər gərçi və mürəkkəb idi ki, heç də hər adam Naxçıvan parlamentini idarə etmək iqtidarında deyildi. Ona görə parlament üzvləri ulu öndərimizdən xahiş edirdi ki, iclası Heydər Əliyev aparsın. Heydər Əliyevin sədrliyi ilə keçirilən həmin tarixi sessiyada Muxtar Respublikanın adından Sovet və Sosialist sözləri çıxarılır. Azərbaycan Xalq Cümhuriyyətinin üç rəngli bayrağının bərpa olunması barədə qərar verilir. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi qərar alır. Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı qəbul olunsun və dövlət bayrağı Azərbaycan Demokratik Respublikasının üç rəngli bayrağı Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi qəbul olunsun. Bununla da müstəqillik istiqamətində mühüm addım atıldı. Həmin dövrdən sonra ölkə ağır sınaqlar qarşısında qalsa da, bütün bunlara sinə gələrək həm region, həm də dünya çapında böyük uğurlar əldə etdi. Cənubi Qafqazın aparıcı dövlətinə, beynəlxalq layihələrin təşkilatçısına çevrildi. İllər boyu düşünülən strategiya isə 2020-ci ildə 44 günlük vətən müharibəsində ölkəmizin möhtəşəm qələbəsini şərtləndirdi. Azərbaycan əzəli torpaqlarını erməni tapdağından azad edərək, illər boyu əməl edilməyən BMT Təhlükəsizlik Şurasının qətnamələrini özü yerinə yetirdi. Süleyman Həmidov, Rüfət Əliyev, Rizvan Əkbərli, İTV Xəbər.